24 10. ay 2023 yıl tarixində Şəhid Məmmədov Elvin Eldəniz oğlunun şəhadətinin 2-ci ilinə həsr olunmuş tədbir keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başlayıb. Daha sonra şəhidlərimiz bir dəqiqə sükutla yad edilib. Tədbirdə Ağdaş rayon icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri, qazilər, rayon sakinləri və mübarizlər komandası iştirak edib. Daha sonra Şəhid Elvin Məmmədovun adını daşıyan Olabildiğince Elbin Avtoyuma Məntiqəsinin açılışı olur. Salam, hörmətli tədbir iştirakçıları, dəyərli qonaqlar. Bugün şəhidimiz Məmmədov Elvinin il dönümünə həsr olmuş tədbir açıq elan olunur. Polkovnik leytinant Atəm Əliyev. Bəra! Mustafa Ev Siyasət. Bəra! İbrahim Mikhailov Sörxan. Bəra! Məmmədov Kənan. Bəra! Namədov Naib. Bəra! Osmanov Məhəmməd. Bəra! Məmmədzadə Fərid. Bəra! Vəliyev Sadiq. Bəra! İsmiyev Emin. Bəra! Kərimov Nihat. Bəra! Nəbiyev Yusif. Bəra! İdrisov Xəyal. Bəra! Səlimzadə Ramil. Bəra! Əliyev Elşad. Bəra! Əliyev Cəlil. Bəra! Həsənov Rəvan. Bəra! Məmmədov Elvin. Bəra! Maqsudov Bəxtiyar. Bəra! Feruzlu Əli bəy. Bəra! İsrafilov Anar. Bəra! Abbasov Neymət. Bəra! Məmmədov Kənan. Bəra! Həsənov Elvin. Bəra! Məmmədov Rəcəb. Bəra! Fərhadov Cəlaləddin. Bəra! Hacıyev Murad. Bəra! Vəliyev Azər. Bəra! Əhmədov Elnur. Bəra! Osmanov Əyyub. Bəra! Çələbili Vüqar. Bəra! Məsumov Əkbər. Bəra! Həsənov Elvin. Bəra! Mayılov Emin. Bəra! Qurbanov Xəqan. Bəra! Allah bütün şəhidlərinizə rəhmət eləsin. Moika Elvinin ən böyük arzusu idi. Nerdən qan almaq istəyəcəm, bir moika işdirərəm. Əslində qalsa bir gün almam da ölümsüz. Çünkü manasın arzusunu yerinə getirir. Ama Elvinim yanımda yok. Hamı bilir, Elvini tanıyan bütün oğlanlar bilir ki, Elvin Moika'dan əziyyət çəkib, arzusunda işləyib, qazanıb, gətirib. Kardeşine ata olup, bacısına an olup, bizim de arka dayağımız olup. Yine her şey var ama Elvinim yok. Vətəndir ürəyim, əzizdir candan. Deyərək vermədi düşmənə aman. Çəkilmədi o döyüş meydanından. Elvin döyüşərək keçdi canından. Döyüşə girdi daim qabaqda. Savaşdı o əzimlə Qarabağda. Qataraq qanını ulu torpaqla. Elvin döyüşərək keçdi canından. Cəsarətlə əlində üçrək bayraq. Düşmənin səddini aşıb yararaq, bədənindən neçə yara alaraq, Elvin döyüşərək keçdi canından. Atalıq etmişdi o qardaşına, ruhən bağlı idi dəniz bacısına, özünü fəda etdi doğma yurduna, Elvin döyüşərək keçdi canından, Elvin döyüşərək keçdi canından. Ata, evə gəlirəm. Bütün kəndə sal haray. Həyətin qapısını açıq saxla taybatay. Bir az da qaldır göyə divardakı bayrağı. Rəqsi vəcdə gətirsin hər təpəni, hər dağı. Sən də bir az möhkəm ol. Qurban olum, qəm yemə. Amandı, bu xəbəri anama birdən demə. De yıxılıb azacıq, əl ayağını cızıb. Ona görə komandir uşağı evə yazıb. Ya da de ki, darıxıb. Bizim üçün darıxıb. O dözməz bu xəbərə, kimsə qəfildən desə. Ona görə sən özün, sən özün de necəsə. Salam ata, bu da mən. Görüşmürdük haçandı. Quzu balam dediğin indi bir qəhrəmandı. Cəmaat mərdliyimdən hələ çox danışacaq. Eşitdikcə kədərin sevincə qarışacaq. İndi isə son dəfə qucaqlaşaq, gedirəm. Qulağıma pıçılda, de ki, səninlə fəxr edirəm. Haqqını halal elə, hər şey üçün çox sağ ol.
yeməyinə fikir ver, anamdan müğayət ol. Əlvida, əlvida bütün evin yükünü çəkən adam, bir oğul tabutuna gücü yetməyən atam. Mən də öz növbəmdə qardaşımla bizim bir ifamız var, səsləndirəcək inşallah. Mən şəhid analarına başsağlığa ərz eləyirəm. Allah səbri üzü versin. Əlbəttə, hər kəs öləcəkdir, lakin ucalmır. Milyonlar ölürlər, tarixdə qalmır. Min illər keçsə də şəhid qocalmır. Məsələn, Kərbəla abi eşq alası, başımızı dik saxlayıb şəhid anası. Ya Allah! Çörəyinləm ayağımda Sam yanaram ben, suyun haram olar bana, sakın seni danaram ben, çöreğinle mayalandırmam, seni dansam yanaram ben. Salam şehit, salam vatan, bayrağım ölmene şefen, anam vatan, anam vatan. Salam şehit, salam vatan, bayrağımdır mənə şəfən, anam vatan, anam vatan, köşüyündə durmuşam mən. Batım ürəyini dağlama, döyüşüm üzüm ağ olsun, ağlama anam ağlama. Bacım ürəyini dağlama, döyüşüm üzüm ağ olsun, ağlama anam ağlama, mən ölüm vətən sağ olsun. Salam şəhid, salam vətən. Salam şəhid, salam vətən, bayrağımdır mənə kəfən, anam vətən, anam vətən, köşüyündə durmuşam mən. Ölərik mübariz kimi, vətən eşqin duyarıq biz, biz yerdə qisas qoymarıq. Qanla yuyarıq biz, ölərik mübariz kimi, biz yerdə qisas qoymadıq, qanla yuyarıq biz. Salam şəhid, salam vətən, bayrağımdır mənə şəfən, anam vətən, anam vətən. Olsun, diqqətinizə görə. Mənim cəsur balam, ey igid balam, tarixdə yaşayan igid olmuşam. Sən vətən yolunda, millət yolunda, canından keçmişsən, şəhid olmuşam. Sən vətən yolunda, millət yolunda,
canından keçmisən, şəhid olmuşsan. Mənim balam şəhid oldu ay Allah, kiçik bu ürəyi dağlayıram mən. Elvin balamın acı həsrəti bu kiçik qəlbimdə saxlayıram mən. Mənim balam şəhid oldu ay Allah, kiçik bu ürəyi dağlayıram mən. Elvin balamın acı həsrəti bu kiçik qəlbimdə saxlayıram mən. Vətənimizin azadlığı uğrunda şəhid olmuş qəhrəman qardaşımızı salamlamaq məqsədi ilə şəhid salamdır. Ol! Qəhət! Mənim cəsur balam, ey yiğit balam, mənim zəhmətimlə yiğit olsun. Məni bilənlərdən soruş, səsanətli o məhdur. Kimisə tez unudulmuş o hərbi xatirəsiyəm. Bu gün torpaqda yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan ocağın, mən odu sönmüş ocağın, mən namuslu Qarabağın şah babanın nəvəsiyəm. Bu gün torpaqda yatan həmin şəhidin səsiyəm. Mənim balam şəhid oldu ay Allah, kiçik bu ürəyi dağlayıram mən. Elvin balamın acı həsrəti bu kiçik qəlbimdə saxlayıram mən. Mənim balam şəhid oldu ay Allah, kiçik bu ürəyi dağlayıram mən. Elvin balamın acı həsrəti bu kiçik qəlbimdə saxlayıram mən. Mənim balam şəhid oldu ay Allah, kiçik bu ürəyi dağlayıram mən. Elvin balamın acı həsrəti bu kiçik qəlbimdə saxlayıram mən.